Sual verilir ki, günahlar savabları, savablar da günahları azalda bilər mi? Yəni, ola bilər ki, sən gəlmişsən müəyyən bir yaşa, etdiyin günaha görə bu qədər mi yığılan savablar silinsin ya da azalsın? Belə bir şey. Yəni, ola bilir, ola bilər. İnsanın etdiyi yaxşı əməllər, İnsanın etdiyi yaxşı əməllər, salih əməllər günahların silinməsinə səbəb olur. Yəni, İbn Teymiyyə rəhiməhullah buyurur ki, yəni dünyada ikən günahları silən şeylər dörddür. Tövbədir, istiğfardır, ikisi bir yerdə olsa daha yaxşıdır və üçüncü salih əməllərdir və dördüncü isə müsibətlərdir. Deməli, günahları silən şeylər deyir ki, dörddür, bu dünyadadır. Tövbə, istiğfar, salih əməllər və həmçinin müsibətlər. Amma özünün səbəbi olmadan baş verən müsibətlər. Və həmçinin insanın yaxşı əməlləri də pozan şeylər də vardır. Ola bilər, insan savablar etsin, savablar, yaxşı əməllər, sonra müəyyən etdiyi əməllər o savabları itirsin. Ona görə əsas məsələ əməllər etmək yox, əməlləri yaxşı etməklə yanaşı onları qorumaqdır. Necə ki, Allah Teala buyurur, Yə eyyuhəl-ləzînə əmən, lə tərfəu əsvatikum fəvqə savtun nəbi. Ey iman gətirənlər, siz səsinizi Peyğəmbər sallallahu əleyhi və səlləm səsindən yuxarı qaldırmayın. Və la təcəhəru lehu bil qavli kəcəhri ba'dikum li ba'din an tahbata a'malukum wa antum la tash'urun. Və bir-birinizi çağırdığınız kimi uca səslə onu çağırmayın. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm çağırmayın və özünüz də hiss etmədən, bilmədən əməlləriniz batil olar. Yəni ola bilər ki, insan özü də hiss etmədən əməllər batil olsun. Yəni bir çox şeylər var. Onlardan biri məsəl olaraq sədəqəni başa qalxmasıdır. Allah Teala buyurur ki: "Lə yəyyəllədinə əmin lə tubtilu sədaqatikum bil menni vəl əzə." İman gətirənlər, siz verdiyiniz sədəqələri əziyyət verib başa qalxmaqla batil etməyin. Ola bilər insan bir ay əvvəl o sədəqəni verəndə Allah üçün verib, niyyətində riyakarlıq olmayıb. Amma bir aydan sonra aralarında problem yaranır və başlayır onun verdiyi sədəqəni onun başına çaxmağa, başına qalxmağa. Artıq başına qalxdısa, yəni o batil olur. Və həmçin digər əməllər var. İnsan gərək əməlləri yaxşı etməklə yanaşı, doğru düzgün etmək ondan tələb olunur və ondan sonra tələb olunan onların qorunmasıdır.